Elhamdülillahi rabbil alamin was salatu was salam ala asrafil anbiya wal mursalin nabiyina Muhammadin wa ala alihi wa sahbihi ajma'in wa ashhadu an la ilaha illa Allah wahdahu la sharika lah wa ashhadu anna Muhammadan abduhu wa rasuluhu Allahumma la sahla illa ma ja'altahu sahla wa anta taj'alul huzna idha shi'ta sahla Amma ba'd Buyn artık 3 esas kitabının 22. dersinde Və keçən dəfəki dərslə Tağutların başçıları barədə, yəni baş Tağutlar barədə danışmışdıq və onların sayını demişdik ki, 5-dir. Və 4-ü haqqında danışmışdıq. İndi isə bugünkü dərslə isə sonuncu baş Tağut barədə danışacağıq. Və şərhçi sözünə başlayaraq buyurur: "Və men həkəmə bəğayrimə anzəlləllah." Hə, bu var 5 rü'us-ı təvagit. Allahın nazil etdiyindən başqa bir şeylə hökm verən. Bu baş tağutların 5-cisidir. Və tə'rafu'l-mesələtu bil-hâkimiyyah. Fə bu məsələ hâkimiyyah məsələsi kimi tanınır. Hakimiyyət məsələsi kimi tanınır. Və qeyd etmək lazımdır ki, qardaşlar, bu çox mühüm bir mövzudur. Burada batil əhlinin şübhələri də çoxdur. Müslüman gəlib bu mövzuya diqqətlə yanaşsın, öyrənsin, araşdırsın və əhlüsün nəvəlcəmanın düzgün mövqeyini öyrənsin və onun üzərində sabit olsun. Və sonra şeyx sözünə davam edir, deyir ki: "Vəqad inqəsəməl mutakəllimūn fīhā ilə təyfətayn." Bu məsələdə danışanlar iki yerə bölünüblər. İhtəhumə əhləşəṭṭəti vəl-həwə. Birincisi ifrat əhli, hava əhli. وهو الذين اتخذوا المساله سلما يعبرون خلاله الى تكفير حكام المسلمين ومن يواليهم. bunlar bu meselenı özlərinə bir piləkan kimi götürüblər və bu piləkan vasitəsiylə deyirlər müsəlmanların hakimlərini və onlarla dostluq edənləri, yəni onlara qarşı çıxmayanları, onlara itaat edənləri təkfir eləyirlər. Cizafen qayr aabiin bil usuli wal dawabiti al mu'tabarati wal qawaidi al muqarrarati fil asma'i wal ahkam asma va ahkam babinda yani asma va ahkam nedir yani kimin adı nədir mömin dimi müsəlmandımı fasiq dimi kafirdimi höküm nə hökm verirsən ona təkfir edirsən təfsiq edirsən və s. yəni bu babda yəni şəriətin elmin bu belə deyək qismində tanınmış olan, mötəbər olan, təqrir olunmuş olan qaydaları, qanunları nəyin illər heçə sayırlar. Yəni bəsirətsiz, kör körənə heç bir qayda qanun bilmədən təkfir eləyirlər. Fe təbiəhun fiyatun minan nas cəmaətin və əfradan və bu məsələdə onların dalıca gedən insanlar var, cəmaat şəklində və ya fərdi şəkildə. Fə qalu aləllahi və alə rasulihə sallallahu alayhi və sallam bəğayr ilmin fə dəllu və ədallu. Onlar Allahın və onun rəsulunun adından elimsiz şəkildə danışıblar, həm özləri zəlalətə düşüblər, həm də başqalarını azdırıblar. Məsələ də nədir qardaşlar? Niyə görə bu məsələdən istifadə eləmək olar? Çünki Allah subhanə və təala Əl-Maidə surəsi 44-cü ayədə buyurub ki, Və men ləmm yahkum bimə anzələllahu fa ulaykəhumül kəfirun Kim Allahın nazil etdiyi ilə hökm etməzsə, hökm verməzsə onlar kəfirlərdir. Və bu ayəyə oxşar Maida surəsində 3 ayədir. Sonu fərqlənir. Humül fəsiqun olan ayə də var, humül zalimun olan ayə də var. Yəni onlar fasiklərdir, onlar zalimlərdir və bizim oxuduğumuz ayədə isə onlar kafirlərdir. Yəni üç oxşar ayədir və bu ayələr əslində alimlərin dediyinə görə, təfsir alimlərinin dediyinə görə, bən İsrail barədə, kafirlər barədə inib və bəzi alimlər mütləq şəkildə bunları kafirlərə aid elirlər. Bəzi alimlər də onların başında da İbn Abbas, Allah ondan razı olsun, Tərcümə-nül Quran, Quranı tərcüməçisi bilirsiz səhabələr arasında təfsiri ən yaxşı bilən səhabələrdən idi və o məsələn deyir ki kəfirlər barədə ensə də yəni sözünün mənası kəfirlər barədə ensə də lakin müsəlmanlara da aiddir. Aydındır? Biz bunu bu irayə daha düzgündür ki müsəlmanlara da bu ayələr aiddir. Lakin İbn Əsb bu barədə nəql olunmuş sözləri var və onların birində deyir ki İnnehu leysa kufran yanqul anil millah kufrun duna kufr bu millətdən yəni islamdan çıxaran küfr deyil bu kiçik küfrdür İbn Abbas bu sözü məşhurdur bunu İbn Cərir Attabəri öz təfsirində El Hakim və başqaları yəni bir çoxu rəvayət ediblər yəni burdakı onlar kâfirdirlər İbn Abbas radiyallahu anhu təfsir eləyir ki yəni kiçik küfrdür ediblər, böyük küfr edib İslamdan çıxmayıblar. İndi bunun təfsilatı gələcək kitabda. Bu bir haşiyə idi biz çıxdıq ki, məsələ aydın olsun və indi aydın olacaq ki, təfsilat nədir? Hansı halda böyük küfr olur, hansı halda kiçik küfr olur. Və onu da qeyd eləməyə lazımdır ki, bunun kiçik küfr olduğunu təkcə İbn Abbas deyil, bir çox alimlər, istər tabinlərdən, istər onlardan sonra gələnlərdən. Yəni demək olar ki, əhlüsünnə arasında, yəni yayılmış olan, özünə yer tapmış olan rəy, təfsir budur. Sonra qayıdırıq şərhlə. Demək şeyx demişdi ki, bu məsələdə danışanlar iki yerə bölünür. Birincini demişdi kimlərdir? Və saniyəm əhlüsünnə. İkincilər isə əhlüsünnədir. Və onlar odur ki, sapıqların arqumentlərini dax etmək və şübhəli məntiqiləri rədd etmək üçün mübarizə aparırlar. Onlar yolundan azmışlara qarşı qalxıblar. Onların hüccətlərini, yəni dağıtmaqla məşğuldular, onların şübhələrini rədd etməklə məşğuldular. Və onlar doğru olanı arqumentlər və sübutlarla məsələdə bəyan etməyə qalxıblar. Mufassilin al-qawla fi hadha al-amri tafsilan ya'ihu wa yudrikuhu man sharahal Allahu li al-haqq sadrahu wa kana lahu qalbun wa alqa al-sam'a wa huwa shahid. Qab onların verdiyi təfsilatı kim başa düşür? Allah Taala'nın dəlbini genişləndirəni kimsə başa düşür. O kəs ki, onun qəlbi var və düşünərək, başa düşmək istəyərək qulaq asır. Yəni əgər belə olarsansa, əhlü zünnünlərinin verdiyi təfsilatı başa düşərsən haqqı başə düşüb qəbul edirsən. Və haqq ayyuhannasih li-nafsihi al-hazim fi amri jumlatam min aqvali a'immatil ilmi vaddin ki ta'rifal haqq bidalilihi wa tatdaha laka al-hujjat wa tastaqima lal mahajjati inshaallah ta'ala. Sonra şeyx deyir ki, ey özünə qarşı səmimi olan və işində ciddi olan, al sənə bir neçə elm və dində imam olan kəslərin sözlərini təqdim edirik ki, haqqı dəlili ilə biləsən və hüccət sənə aydın olsun və sən doğru yolda sabit olasan inşallah. Qala Şeyxülislam İbn Teymiyye rahməhullah. Və ammə əmru't-təkfir fəṣ-ṣawabu enmən ijtəhəda min ümmeti Muhammədə sallallahu əleyhi və sallam və qəṣda l-haqq fa-aḫṭa lam yukaffar. Və yuğ faru lahu xətaeu. Uh. 1-ci Şeyxülislam ibn Teymiyənin sözünü gətirir. Ümumiyyətlə bu nəqlərə, bu sözlərə fikir verin diqqətlə. Və Şeyxülham deyir ki, təkfirə, yəni kiməsə kafir deməyə gəldikdə isə düzgün olan odur ki, Məhəmməd sallallahu əleyhi və səlləmin ümmətindən olan bir kəs ictihad edərsə və haqqı qəsd edərsə, lakin xətaya düşərsə, səhv eləyərsə o təkfir olunmur. Əksinə onun xətası ona bağışlanılır. Və mən təbəyyənə lehü ma caa bihi rəsul sallallahu alayhi və sallam. Fə şaqqa rəsul sallallahu alayhi və sallam min bədi ma təbəynə lehü l-huda və ittəba ghayra səbilil-möminin fə hüv kafir. Sonra fikir verin sözünün davamında deyir ki, lakin o kəs ki ona Peyğəmbər sallallahu alayhi və sallamdan gələn bəyan olub və ona gələn bu hidayətdən sonra o peyğəmbər sallallahu alayhi və sallama qarşı çıxıb və möminlərdən qeyrisinin yolunu tutubsa, o kəs kafirdi. Yəni kimə hüccət çatıbsa, öz sözümüzdən desək və inad edərək qarşı çıxıbsa, o nədir? Kafirdi. Və men ittəba hawahu və qassara fi talab ilhaqi bila ilmin fehu asim muznibdir. Kim haqqı tələb etməkdə səhlənkarlıq eləyibsə elimsiz şəkildə o asi və günahkardır. Summa qad yekun fasiqan və qad yekunu lehu hasanatun və tarca ala seyyatuhu. O 3-cü kəs ola bilər ki, fasiq olsun və ya ola bilər ki, onun hasənətləri, yaxşı əməlləri daha çox olsun, daha ağır gəlsin və fasiq olmasın. Bunu İbn Teymiyə Məcmu'ul Fətavada 12-ci cild 180-ci səhifədə demişdir. Vaqala: "Hada ma anni daimen waman jalasani ya'lamu zalika minni anni min a'zam an-nas an-nahyan an yunsab muayyanun ila takfirin watafsiqin wama'siyah." Başqa bir sözündə İbn Teymiyə deyir ki, Allah ona rəhmət etsin. Məni tanıyanlar bilir ki, mən daim müəyyən bir kəsin təkrir olunmasında və ya təfsiq olunmasında, yəni kafir deyilməsində ona və ya fasiq deyilməsində və ya günahkar deyilməsində ən şiddətli olan insanlardan. Yəni bunu ən çox qadağan eləyən insanlardan. Bunu İbn Teymiyə deyir. İlla izə ulima annahu qamat alayhi al-hujja al-risaliyyatu allati man khalafaha kana kafiran taratan və fasiqan ukhra və 'asiyan ukhra. Yalnız o haldan başqa ki ona risalətin hüccəti çatıb və o buna müxalif olub. Yəni hüccət çatdıqdan sonra əgər müxalif olarsa küfr edərsə, yəni əgər küfrdüsə, deyir, kafir olar. Əgər fisqdirsə, fasiqlidirsə fasiq olar. Əgər günahdırsa, asi olar, günahkar olar. Bunu da deyib, yenə Mecmû'ul Fətəvada 3-cü cild 299-cu səhifə Aydındır. Bu onu göstər ki, Şeyh Hüseyn Muteymi öz dili ilə deyir ki, təkfirdə ən ehtiyatlı olan insanlardan biri də mənəm və hər kəs də bunu məni tanıyanlar bunu bilir. Və görürsüz ki, təkfirdə müəyyən kəsin təkfirində Şeyh Hüseyn hüccəti şərt görür. Hüccətsiz heç kimi təkfir eləmir. Yəni heç kimi deyəndə əsl müslümandır olan kəsdən gedir söhbət. Əgər əsl müslümandır olan, İslamda olan bir insan hansısa bir böyük küfr eləyərsə, nə zaman təkfir olunur. Əgər ona hüccət çatarsa. Hüccət çatmazsa, bilmirsə, cahildisən, bu halda ona üzr gətirilir. Bu Şeyx Ruslamın sözləri idi. Bu üzr məsələsinə də niyə görə şeyx toxunur? Çünki indi biz keçəcəyik, inşallah oxuyacağıq ki, hansı halda Allahın hökmü ilə hökm verməyən böyük küfr eləmiş olur. Yəni hansı halda böyük küfr eləmiş olur, hansı halda kiçik küfr eləmiş olur. Bilirsiniz ki, böyük küfr insanı İslamdan çıxarır, kafir eləyir. Amma kiçik küfrü isə böyük günah kimidir. İnsanı İslamdan çıxartmır, böyük günah sahibi olur həmən insan. Və Şeyx Rəsman bu sözünü də şeyxübed niyə görə gətirir? Yəni qabaqda gələn məsələlərdə oxuyacağıq. Və hətta əgər bir müsəlmandan da doğrudan da böyük küfr olarsa, yəni böyük küfr etmiş olarsa, buna düşmüş olarsa, yenə də biz onu dərhal təkfir etmirik. Əgər cahildirsə, əgər xata edibsə, bilmədən və sahir bu maneələr olarsa biz dərhal təkfir eləmirik. Başa salırıq, öyrədirik, dəvət edirik. Sonra deyir ki, və qala tilmizuhu şeyxülislam ibnülqeyyim rəhməhullah hə aslun, hə və ha huna əslun və huwa anəl küfrə nəvān. Küfrü əml və küfrü juhud və inad. Və sonra da onun tələbəsi olan şeyxülislam ibnülqeyyim Allah ona rəhmet eləsin belə deyir Burada bir üsul vardır, yani bir qayda var. Və o da nədir? Küfr iki növdür. Əmel küfrü və inkar və inad küfrü. Fa küfrul cuhudi an yakthura bima alim an-nərsulə sallallahu alayhi və sallam caa bihi min indillahi cuhudan və inadan. İnkar küfrü nədir? Bir insan peyğəmbər sallallahu alayhi və sallamın Allah tərəfindən gətirdiyi bir şeyi inkar edərək və inad edərək ona küfr eləyir. Və minhu asmaul rabbi və sifətuhu və əf'aluhu və ahkamuhu və bu küfr üdəbə imanə min bütün vəchtə. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm Allah tərəfindən gətirdiyi nədir? Yəni Allahın istəyir gözəl adlarından olsun, ya sifətlərindən olsun, ya onun fiillərindən olsun və ya əhkamlarından olsun. Bunların hamısı buna aiddir. Yəni kimsə bilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu deyib, bu haqqdır, lakin bilə-bilə onu inkar eləyərsə, inadkarlıqdan ona küfr eləyərsə, nədir? Bu juhud və inad küfrüdür. Yəni inkar və inad küfrüdür və bu küfrdə hər tərəfdən, hər cəhətdən imana ziddidir. Wa amma küfrul amali feynqəsmu ila ma yudaddul imana və ila ma la yudadd və səcudul-i ṣalmi və istəhanə bil-müṣḥəf və qətlün-nəbi sallallahu əleyhi və səlləm və səbəhü yədaddul-iiman. Sonra ikinci növü deyir. Əmel küfrü isə iki yerə bölünür. Birincisi imana zidd olan, ikincisi isə imana zidd olmayan. Yəni burada imana zidd olan, yəni imana kökündən zidd olan, yəni imanla bir yerdə mümkün deyil olsun. Yəni böyük küfr. Aydındır? Və buna misal gətirir ki, məsələn, bütə səcdə eləmək və ya müsəffa hörmətsizlik eləmək, təhqir eləmək müsəhfəni, müsəf, yəni Quran olan kitabdən gəlir. Söhbət və ya peyğəmbər öldürmək və ya peyğəmbəri söymək. Bunlar hamısı nədir? İmana ziddir. Və amma el hukmu bəğayrə ma azəlləllah və tarku salla fə o küfrü əməli qətən sonra sözünə davam edir imam qeyd edir ki lakin Allahın nazil etdiyindən qeyri bir hökmlə hökm vermək namazı tərk etmək bunlar qəti şəkildə nədir əməli küfrdülər <gülürürüz> <gülürüz> və la yumkinu an yunfa anhu smul küfrī bəda an atlaqahullahu və rasuluhu sallallahu alayhi və sallam alayh indi fikri verim burada gözəl bir nöqtəyə toxunur deyir ki Allahım və onun rəsulunun sallallahu alayhi və sallam bu əməllərə verdiyi küfr adını inkar eləmək danmaq olmaz mümkün deyil. Fəl-hākimü bəğayri mā anzala Allahu kāfirun və tālikuṣ-ṣalāti kāfirun bi-naṣr rasūlillahi sallallahu alayhi və sallam. Vəlakin huva küfr 'amalin lā küfrü i'tiqād. Fikirlərin deyir ki Allahdan qeyrisinin hökmü ilə hökm verən küfr etmiş kafirun yəni küfr etmiş. Namazı tərk edən küfr etmişdir. Peyğəmbər sallallahu alayhi və salləmin nasıla yəni ondan gələn açıq bir sözlə. Çünki namaz məsələsində Peyğəmbər sallallahu alayhi və salləm nə buyurdu? Bizimlə onların arasında olan müşriklərin arasında olan nədir? Namazdır. Kim onu tərk eləyərsə küfr etmişdir. Faqat kəfar Peygəmbər sallallahu əleyhi və səlləm bu sözü işlədib. Mümkün deyil ki, sən deyəsən ki, "Yox, yox, küfr demək olmaz buna." Və Allah Taala buyurur ki, "Kim Allahın nazil etdiyinə başqa bir şeylə hökm verərsə, onlar kafirdirlər." Sən deyə bilməzsən ki, "Yox, küfr demək olmaz." Küfr eləməyiblər. Yox, küfrdü bunlarda. Amma fikir verin şeyxim dediyinə. Lakin bunlar əməl küfrüdür. Ətiqad küfrü deyil. Yəni böyük küfr deyil insanı İslamdan çıxaran küfr deyil. Əməli küfrdür, kiçik küfrdür. Əminal mumtani an yusmi Allahu subhanahu wa taala al-hakima bighayri ma azala Allahu kafiran ve yusmiya Rasulullah sallallahu alayhi ve sellema tahrik as-salati kafiran ve la yutlaq alayhih ism al-kufr. Va ola bilmez ki Allah taala onun nazil etdiyindən qeyri bir şeylə hökm verənə küfür sözünü işlətsin və peyğəmbər sallallahu alayhi və sallam namazı tərk edən barədə küfür sözünü işlətsin, lakin biz işlətməyək. Bu mümkün deyil, olmaz belə eləmək. Və qad nəfa rasulullah <Sessizlik> sallallahu alayhi və sallam el iman anizani və sariqi və şaribil xamri və amma la ya'manu jaruhu bawa'iquhu və iza nufi anhu ismul iman, fahu kaferun min jihati al-amali və intəfa unhu küfrul juhud və i'tiqad. Fikir verin, deyir ki, Peyğəmbər sallallahu alayhi və sallam zina edəndən, oğurluq edəndən, içki içəndən və həmçinin qonşusunun ondan əminamanlıqda olmayan, yəni ona qonşusunu etibar eləməyən kəsdən imanı inkar eləyib, yəni onların imanı olmadığını bildirib. Bunlar müxtəlif hədislərdə gəlir. Yəni harda ki deyir ki, la yo'minu mesela iman etmemişdir və sair, yəni imanı nəfi eləyir peyğəmbər sallallahu əleyhi və səlləm bunlardan. Bunlar da hamısı nədir? Əslində böyük günahlardır. Aydındır? Heç kim demir ki, bunları eləyən insan, məsələn, içki içən insan böyük küfr eləyir və İslamdan çıxır və ya zina eləyən və ya başqa bir böyük günah eləyən. Əhlüsünnə bunu demir. Əhlüsünnə deyir ki, yox. Onlar müsəlmanlar, lakin böyük günah sahibidirlər. Xavaricilərə müxalif olaraq xavaricilər də onları təkkir eləyən. İbn Qeyyim deyir ki, və onlardan əgər iman adı götürülsə, Peyğəmbər sallallahu əleyhi və səlləm əgər nəfi edib, bunu inkar edib imanı onlar barədə, onda nədir? Həmen əməlləri edən kəs əmel cəhətdən kafirdir. Yəni burada kafirdir deməyə biraz mən ehtiyat edirəm ki, səhv başa düşülməsin. Yəni əmel cəhətdən küfr edib, əməli cəhətdən. Aydındır? Lakin inkar və etiqad küfrü etməyib. Yəni böyük küfr deyil. İslamdan çıxmayıb. Lakin nədir? Kiçik küfrdür və buna da küfr deyilir. Hətta ərəbcə kəfir sözü işlədə bilər. Çünki kəfir nədir? Ərəbcə ismufaeildir. Yəni bir hərəkəti edən bu formadadır söz. Aydındır? Yəni küfrü edən. Lakin hökm olaraq artıq böyük küfr edən, ona hüccət çatan insana biz hükm olaraq ad olaraq kafir deyirik. Lakin bir feili edən kafir, yəni küfr edib aydınlıq küfr edən və bu küfr edən böyük küfr eləmiş olur. Yəni İslamdan çıxıb kafir olmuş olur. Və ya kiçik küfr eləyib İslamda qalmış günahkar olur. Və indi başqa misallara fikir verin, daha aydın olacaq. Və kədalikə qavluhu La tarji'u ba'di kuffaran yadribu ba'dukum riqaba ba'd. Və Bə bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, fikir verin. Kuffar deyir, kəfirlər deyir. Deyir məndən sonra bir-birinin başını vuran kəfirlər olmayın. Kəfirlər yəni nə? Bağa dediyim kimi. Yəni lüğəti cəhətdən, yəni küfr edənlər. O deməyə bilər ki, müsəlmanlar bir-birilə döyüşərsə, vuruşarsa aralarında hər hansı bir fitnəyə görə və s. bu əmələ görə onlar kafir olarlar. Yəni bunu əhlisünnədən heç kim demir. Bilirsiniz ki, hətta İslamın ən fəziletli insanları arasında belə bu cür fitnələr baş vermişdi. Aydındır, amma heç kim onları əhlisünnədən gədir söhbət. Təbii ki, xavariclərdən gətmir, təkfir eləməmişdi. Amma nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm burada kuffar sözünü deyir, kafirlə Yani küfür edenler. Yani menden sonra birbirinin başını vuran küfür edenler olmuyor. Fehada kufru amelin. Bu emel küfrüdür şeyh diyor. İbn İbn Gayyim. Ve kedalik kavluhu men ata kahinan fasaddaqahu aw imra'atan fi duburiha fakat kafara bima unzila ala Muhammedin sallallahu alayhi ve sellem. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki: Kim bir kəhinin yanına gələrsə və onu təsdiqləyərsə və ya bir qadınla arxa tərəfdən cinsi əlaqədə olarsa, faqat kəfərə bima unzila ala Muhammad sallallahu alayhi ve sellem. Muhammədə sallallahu alayhi ve sellem nazil olana küfr etmişdir. Və burada ikinci hissəyə fikirlərin, yəni qadınla Allahın icazə verdiyi kimi yox, arxa tərəfdən cinsi əlaqəyə girmək nədir? Əslində böyük günahdır. Lakin burada peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, Muhammədə sallallahu əleyhi və səlləm nazil olana küfr etmişdi. O deməy idi ki, bir müsəlman əgər o günahı eləyərsə biz ona kafir deyirik? Yox. Lakin bu əməl əməli küfrdür. Əməldə olan küfrdür. Yəni böyük günahdır. Və qəulu: "Əgər bir kişi öz qardaşına 'Ey kafir' desə, onda onlardan birinə bəa bəhə." Və başqa bir hədisdə də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bir kəs qardaşına "Ey kafir" deyərsə, bu onların ikisindən birinə qayıdar. Yəni ikisindən biri kafir olmuş olar. Lakin necə kafir? Bayağı dediyimiz kimi, əməldə olan küfr. Yəni küfr etmiş olar ila an qala rahimehullah wa hadha at tafsilu qawl as sahabati allazina hum a'lamu al ummati bi kitabillah wa bil islam wal kufr wa lawazimihi fa la tutalaqa hadhihi al masail illa anhum fa in al muta'akhirina lam yafhamu muraduhum fikr verin sonda nedir der ki bu tafsilat yani bayaqdan danisdigimiz bu tafsilat ki var kufrun böyük küfrə və kiçik küfrə bölünməsi səhabələrin qövlüdür. Hansılar ki, onlar Allahın kitabı barədə, İslam və küfr barədə və onların tələb etdiyi şeylər barədə ümmətin ən elimli insanlarıdır. Və bu məsələlər yalnız onlardan götürülür. Çünki onlardan sonra gələnlər, yəni sonrakı alimlər, təbii ki, bəzilərinin nəzərdaddadır, onların məqsədini başa düşməmişdilər. İbn Gaymur də demək istərir ki, bu təfsilat küfrün bölünməsi və bu hədislərdə gələn küfr sözünün hər dəfə böyük küfrə aid edilməməsi, bəzi hallarda kiçik küfrə aid edilməsi. Bu deyir ki, səhabələrin sözüdür və kim onlardan sonra gəlib başqa bir söz deyərsə, buna müxalif olan söz deyərsə, onlar səhabələrin dediyini düzgün başa düşməyiblər. Ayrıldı. Və burada İbn Gaym rahimehullahəm sözü bitir. Bu söz də Kitab-us-Salah 55-ci səhifədədir. İndi isə keçirik Allahdan başqasının hökmü ilə hüküm verən. Allah Quran-ı Kərim nazil eləyib, sünnədə hökmlər var. Bunu yox, başqa bir hökmlərlə hökm verən kəsin kafir olması, müsəlman olması, günahkar olması və s. Bu barədə indi biz təfsilata gələcəyik. Bağıq nə barədə danışdıq? Bağıq onu izah elədik ki, küfr böyük və kiçik olur. Həmçinin təkfir barədə, yəni bu məsələlər barədə danışdıq. İndi isə əsas mövzumuz barədə danışacağıq ki, hansı hallarda Allahdan qeyrisin hökmü ilə hökm verən kafir olur, hansı hallarda isə müsəlman olur, lakin böyük günah sahibi olur. Buna hətta biraz uzansa da bugünkü dərsimiz diqqətlə qulaq asın. وقال الشيخ محمد بن ابراهيم رحمه الله الحاكم بغير ما انزل الله كافر اما اعتقاد ناقل عن المله واما كفر عمل لا ينقل عن المله بردا شهر شيخ محمد بن ابراهيم اللهم رحمة الى سن ديان بر علمين سجدان نكتر شيخ بردا بلسسكي بن بزان اول رحمه الله Saudi-nin müftüsü idi. Deyir ki, Allahın nazil etdiyindən qeyrisilə hökm verən kəs kafirdir. Yəni küfr etmişdir. Ya etiqad küfrü, hansı ki, insanı İslamdan çıxarır. Və ya insanı İslamdan çıxarmayan əməl küfrü. Əməl əvvalu və huva küfrül-i i'tiqadi, fə huva anva. Birincisi, yəni etiqad küfrü bir neçə növdür. Əhəduha an yajhuda al-hakimu bighayri ma anzala Allahu haqiqiyata hukmillah wa rasulihi birincisi Allahın hökmüylə yox başqa bir şeylə hökm verən kəs Allahın və Rəsulunun hökmünün haqlı olmasını inkar eləyir bu kəs nədir etiqad küfrü eləmiş olur wa huwa maru yani ibn Abbas wa xetare ibn Jaririn en nazalikahu juhud ma anzala Allahu anil hukmish shar'i Və bu da İbn Abbasdan rəvayət olunub, həmçinin İbn Cərir bu rəyi seçib ki, bu Allah Taala'nın şəri hökmündən nazil elədiyini inkar eləmək idi. Ayrında birinciyini bildik. İnkar eləyir. Deyir ki, Allahın və Rəsulunun hökmü ilə hökm vermək lazım deyil. Bu böyük küfr eləyib, etiqad küfrü. Əsəni: əl Əllə yəcədəl hakimü bəğayrimə anzaləllahu kəuna hukmillahi və rəsulihə sallallahu alayhi və səlləm haqqan. لكن اعتقد ان حكم غير رسول الله صلى الله عليه وسلم احسن من حكمه واتم واشمل لما يحتاجه الناس من الحكم بينهم عند التنازع اما مطلقا او بالنسبه الى ما استجد من الحوادث التي نشات عن تطور الزمان وتغير الاحوال İkinci növ hansıdır? Allah və Rəsulunun sallallahu əleyhi və səlləm hökmünün haqq olduğunu inkar eləmir. Birinci inkar edirdi. Bu ikincisi isə bunun haqq olduğunu inkar eləmir. Lakin etiqad eləyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm ilə başqa bir kəsin hökmü onun hökmündən daha yaxşıdır və ya daha kamildir və ya mübahisə zamanı insanlar üçün daha məsləhətlidir, daha şamilidir. Yəni mütləq olaraq deyir ki, məsələn, Filankəsin qanunları, Filankəsin qoyduğu, yazdığı qanunlar müsəlmanlar üçün Quran və sünnədə olanlardan daha yaxşıdır. Yəni onların məsləhətinə daha uyğundur və s. Ya yəni, belə deyir mütləq olaraq. Və ya deyir ki, indiki dövrlə əlaqədə meydana çıxmış məsələlərdə, yəni müasir məsələlərdə başqasının hökmü daha yaxşıdır, daha düzgündür. الحكم الحكم və bu da ehtiyac yoxdur ki, kəfrdir. Lətfiz etməsi məxluqların hökmləri, ki, onlar zəhni zibildir və fikirlərin hərəkətini Hikmətli və Mərhəmətli olanın hökmünə yönəltməkdir. Və bu növdə şübhə yoxdur ki, kəfrdir. Yəni böyük kəfrdir. Çünki belə inanc sahibi olan insan, zəhni tullantısı olan, fikirlərin tərkib hissəsi olan bu məxluqların hökmlərini nə edir? Götürüb Hikmətli olan, həmid olan, yəni bütün təriflərə layiq olan Allahın hökmündən üstün tutdu. Aydındır? Demək ki, bu da kafirdir. Yəni bu da böyük küfr eləyib. Əsəltu əllə yəətəqidə kəunu əhsen min hukmillahi və rəsulihə sallallahu əleyhi və səlləm, lakin yəətəqədu misləhu. 3-cü növ nədir? Etiqad eləmir ki, Filankəsinin yazdığı qanun və ya hökm Allahın və Rəsulunun hökmündən daha yaxşıdır. Bunu etiqad eləmir əvəlcə kimi. Amoneyer etiqad eləyir ki, onlar bərabərdir. Fahada ka'n-nə'ayn allədayn qabluhu fi kawnihī kāfirən-küfrən nāqila 'an-milla. Bu da birinci iki növ kimi insanı İslamdan çıxaran rüyk küfrdür. <yedir> <smug> Lima yqtadunuhu zalika min taswiyatil makhluqi bil khaliqi wal munaqadati wal muanadati liqoulihi azza wa jalla laysa kamithlihi shay'un şey wa huwa as-sami'ul basir. Niya gora bu böyük küfrdür çünki bu məxluqu haliqə eyni tutmaqdır və Allah Taalanın Əşura surəsi 11-ci ayədə buyurduğu onunla eyni onun mislində olan heç bir şey yoxdur o eşidəndir. يرندر آية سنا زدّر أُنا قرشتش ماتر. الرابع أن لا يعتقد كون حكم الحاكم بغير ما أنزل الله مماثلا لحكم الله ورسوله صلى الله عليه وسلم فضلا عن أن يعتقد كونه أحسن منه لكن اعتقد جواز الحكم بما يخالف حكم الله ورسوله صلى الله عليه وسلم. 4-cü növ nədir? Nə başqasının hökmünü Allahın hökmindən üstün tutur, nə də ki eyni tutur. Aydındır, yəni əvəlkilər kimi eləmir. Lakin nə edir? Allahdan başqasının hökmü ilə hökm verməyi icazəli görür. Deyir ki, hə, problem yoxdur. Yəni Allahın hökmün kimi də olmasa, ondan yaxşı da olmasa, lakin problem yoxdur. Allahın hökmü ilə hökm verməsən onu qoyub başqa bir hökmlə hökm versən icazəlidir. Bu 4-cü belə deyir. Fəhəzə kəllizə qəbləh. Bu da özündən əvəzgi kimidir. Yəstuqə əleyhi mə yəstuqə əleyhi. İ'tiqadəhə cəvazə mə əlimə binususəssəhihəssəlihəti qətəyə təhrimi. Bu da özündən əvəzgi kimidir. Çünki açıq aydın, qəti olan, səhih olan dəlilərdə, ayə və hədislərdə gələn bir şeyə müxalif olur. Aydındır? Yəni Quran və sünnədə gəlib ki, Allahın hökmünü qoyub başqa hökmənə hökm vermək olmaz. Bu küfrdür. Bunu eləyənlər küfrə ediliblər. Və bu götürür deyir ki, yox. Belə deyil, icazəlidir. İstəsənsə başqa hökmənə hökm verə bilərsən. Bu da böyük küfr sahibidir. Aydındır? Artıq biz 4 növ, yəni Allahın hökmü ilə hökm verməyən kəssələri sadaladıq. Birincisi Allahın hökmünün haqq olduğunu inkar eləyir. İkincisi inkar eləmir, lakin başqa hökmü ondan daha üstün görür. Üçüncüsü nə inkar eləyir, nə də üstün görür, lakin eyni görür. Dördüncüsü isə he, bunların heç birinə eləmir, lakin icazəli görür. El-hamisu və huve a'zamuha və ashmaluha və azharuha muanadatan liş-şə'r. ومكابرة لأحكامه ومشاقة لله ورسوله صلى الله عليه وسلم، ومضاهاة بالمحاكم الشرعية إعدادا وإمدادا وإرصادا وتأصيلا وتفريعا وتشكيلا وتنويعا وحكما وإلزاما ومراجع ومستمدات. فكما أن للمحاكم الشرعية مراجع ومستمدات، mürəcəəhüha kulluha ila kitabillahi və sünnə rasulihî sallallahu alayhi və sallam fəlihadihi mahakim mərəcəhü hiye alqanunul mulaffaqu min şərāiə şəttan beşincisi bu sözlər hamısı kimə aiddir şeyx mühammed ibn ibrahimə şeyxin rəyinə görə bu növ bunlardan hamısından daha böyükdür daha şamilidir daha açıq aydındır nə də şəriətə inadkarlıq etməyində. Şəriətin hökmlərinə təkəbbürlü etmək, yəni onlara qarşı çıxmaqda, Allah'a və Peyğəmbər sallallahu alayhi və sellemə qarşı çıxmaqda, həmçinin şəri məhkəmələrə özünü oxşatmaqda, onlarla sanki yarışmaqda. Çünki şəri məhkəmələrdə də nədir? Qanunlar hazırlanılır, təsdiq olunur, yəni təhsil olunur, yəni əsiləndirilir, bəziləri əsil, bəziləri törəmə və s.ə. təşkil olunur, növlərə bölünür, hökm verilir, ilzam edilir. Aydındır? Yəni bunu eləməlisən, bunu eləməməlisən, sənin bunun üzərində bu qədər məsələn borcun var və s.ə. yəni şəri məhkəmədə nə olursa, həmçinin şəri məhkəmədə olduğu kimi onların da öz məslərləri, qayıtdıqları sənədlər, qayıtdıqları yer olur. Aydındır? və necə ki şəri məhkəmələrdə qaydış yeri Allahın kitabı və peyğəmbərin sallallahu əleyhi və səlləm sünnətidirsə bu məhkəmələrdə isə insanların ixtira elədiyi bir neçə qanunlardan seçmə, düzəldilmə bir mərciələrdir, məsərlərdir. Yəni onlar Allahın kitabına və rəsulunun sünnətinə yox, insanların quraşdırdığı qanunları topluyub özlərinə qaydı şiirə seçillər. Bu 5-incisidir. Əs-sadisul 6-ncısı. İndi bu 2 iki, ikisi barədə şərxhinin izahı gələcək. Ona görə mən çox izaha girmirəm. May yahkumu bihi kəsirun min ru'asail əşaili vəl qabaili min əl-bawadi və nahvihim. Min hikayati əbaihim və əcdadihim və adatihiməti yüsmunuha sulumuhum yə varəsûn zəlik minhum və yəhkumûn bih və yəhmilûn alâ tahaakkum ilayhi ində nizaa'i ibqâ'an alâ ahkâm al-câhiliyəti və i'râdan an hukmillahi və rasûlihi sallallahu alayhi və sallam fəla havla və la quwwata illə billah 6-cı növü şeyx deyir ki bəzi səhra əhlinin bədəvilərdə bəzi qəbilələrin başçılarının verdiyi hökmlər Çünki onlar nə edirlər? Öz atalarından, babalarından, öz adətlərindən qalma hökmlərlə hökm verirlər və onlara sulum deyirlər. Sulum adət deməkdir. Sonra şeyx sözünün davamında deyir ki, yəni bir-birindən bunu miras kimi nəsil-nəslin ardınca bir-birindən götürürlər bu əvvəlki hekayələri, əvvəlki adətləri və bununla öz qəbilələrində hökm verirlər hər hansı bir problem düşərsə kimlərinsə arasında məsələn ona qayıdırlar. Quran və sünnədə olan hökm yox, o adətlərdəki hökmü verirlər. Və bu da nədir? Cahiiliyyə hökmüylə hökm vermək deməkdir və Allahın və Rasulunun hökmindən üz döndərmək deməkdir. La havla və la quwwata illa billah. Fətavə Şeyx Mühməd ibn İbrahim, yəni Şeyx Mühməd ibn İbrahimin fətvaları toplusu 12-ci cild 288-ci səhifədən كيز دو قال مقيده والذي أدين الله به في هاتين المسألتين الأخيرتين هو تفصيل القول فيهما وهو ما عليه الجماهير من أئمة الدين من المسلمين من التفصيل فيما سبقهما وإنما نقلت كلام الشيخ تاما بمقتضى الأمانة العلمية. كيرفرين بيت Əl-Cəbiri Allah onun qorusun deyir ki, Şeyx Mühammad ibn İbrahimin zikri elədi sonuncu iki növ dünyəvi məhkəmələr, yəni Allahın kitabına və Rəsulunun sünnətinə istinad eləmeyən məhkəmələr, qanunlar qoymaq və s. və ikincisi isə bəzi qəbilələrdə olan adətlərlə hökm vermək. Bunlarda Şeyxübey deyir ki, deyir mənim ki son məsələdə din olaraq Allah qarşısında etiqad etdiyim odur ki, Bu məsələlərdə də əvvəlki məsələlərdə olduğu kimi təfsilat var və bunu da imamların cümhuru deyir. Yəni alimlərin çoxunun dediyi budur ki, bu məsələlərdə də o biri məsələlər kimi təfsilat var. Yəni o təfsilat da nədir? Halal görmək məsələsi. Yəni bunu halal görərək eləyirsə, yəni icazəli görərsə, daha yaxşı olduğunu etiqad eləyirsə və s. Yəni belə eləyə hökm verərsə, onda nədir? Böyük küfr etmiş olar. Yox, bunu eləmədən hökm vermiş olarsa, onda nədir? Kiçik küfr eləmiş olur və deyir ki, lakin niyə görə mən Şeyx Muhammed ibn İbrahimin sözünü tam olaraq nəql elədim? Elmi əmanətə sadiq qalaraq. Burada da gözəl bir fayda var. Yəni fikir verin. Şeyx Odeid özündən əvvəl olan, özündən böyük olan bir alimin sözünü bir məsələdə nəql eləyir. Və o alim görürsüz ki, altı növ insan sayır. Bunların hamısını böyük kəsfürdən hesab edir. Etiqad küfründən hesab edir. Lakin Şeyxülbeyin rəyinə görə və bir çox alimlərin rəyinə görə dördü belədir, düzdür. Lakin sonuncu 2-də nə də təfsilat var. Razı deyil Şeyxlə. Lakin kəsib nəql eləmir. Bu 4-ünü gətirsin, sonra 5-ci, 6-ncını gizlətsin, eləmir hamsını gətirib və sonra da öz rəyini bəyan edir ki, mən bu barədə şeyxə razı deyiləm. Lakin əmanətdir bu elmi, əmanətdir deyə mən onun sözünü kəsmədim, bütöv gətirdim. Və qala şeyxü Muhammad el-Amin əş-Şinqiti rahimehullah fi şərhi hazihi el-aya. Sonra isə şeyx Muhammad el-Amin əş-Şinqiti Allahuna rahmet el-Əsin bu ayənin şərhində belə buyurub ومن لم يحكم بما انزل الله فاولئك هم الظالمون، وما بعدها ومن لم يحكم بما انزل الله فاولئك هم الفاسقون، وما قبلها ومن لم يحكم بما انزل الله فاولئك هم الكافرون، واعلم ان تحرير المقام في هذا البحث ان الكفر والظلم والفسق كل واحد منها Rubbama utliqa fi'l-şer'i muradan bihi'l-ma'siyata taratan wal-küfrul mukhrija anil-millati taratan ukhra. Fikr verin. Şeyx Muhammed ibn Şingliti böyük alimlərdən olub, Allah ona rəhmət eləsin və o bu ayələri zikr eləyir ki, kim Allahın hökmündən qeyrisilə hökm verərsə, onlar zalimlərdir, sonra onlar fasiqlərdir və onlar kəfirlərdir. Bu 3 ayəni və deyir ki bu bəsdə düzgün olan odur ki küfrdə zülmədə fiskidə bunların hər biri şəriətdə gələrsə bəzi hallarda nəzərdə tutulan asilik böyük günah olur bəzi hallarda isə islamdan çıxaran böyük küfr olur və men lem yahqum bima anzalallah muaradatan lirrusul və ibtalan liahkamillah ta zulmuhu və fisquhu və küfruhu, külluha küfrun mukhrijun anil millah. Deyir ki, kim Allahın hökmü ilə yox, başqa bir hökmlə hökm verərsə və bunu necə eləyir? Peyğəmbərlərə qarşı gəlmək etiqadı ilə və Allahın əhkamlarını, hökmlərini ibdal eləmək niyyəti ilə bunu eləyərsə, onun zülmü də, fisqi də, küfrü də hamısı İslamdan çıxarandır. Yəni böyük küfr, böyük zülm babuk fisq. Bundan hər biri insanı İslamdan çıxarır. Wa man lam yahkum bima anzala Allah mu'taqidan annahu murtakibun haraman fa'ilun qabihan fa kufruhu və zulmuhu və fisquhu gairu mukhrijin anil millah. Şeyx deyir ki, və kim ki Allahdan başqasının hökmü ilə hökm verir, Allahın hökmü ilə hökm vermir. Lakin etiqad eləyir ki, bunu eləməklə o haram iş görür də pis bir iş görür. Onun küfrü də, zülmü də, fisqi də İslamdan çıxaran deyil. Aydındı? Burda nə demək istəyir şeyx? Və bu Əhlüsünnənin rəyidir. Yəni demək istəyir ki, kim ki Allahdan qeyri-şəhkümi ilə hökm verərsə, lakin bilirsə ki, düzgün eləmir, günah eləyir. Əslində Allahın hökmü ilə hökm vermək lazımdır. O da ən yaxşı, o da ən kamil vəsait Lakin hər hansı bir dünyəvi bir məsələyə görə rüşvət alıb və s. məsələn hakimdir məhkəmədə rüşvət alıb və ya kimdənsa qorxduğuna görə kiminsə tapşırığına görə və s. Allahın hökmü ilə yox başqa bir hökmlə hökm verir. Lakin qəlbində etiqad edir ki, Allahın hökmüdür düz olan. Bu isə nədir? günah eləmiş olur. Bu halda nədir? kafir olmur. Böyük günah sahibi olur, kiçik küfr sahibi olur. Və qad arafta an-nawahirul Qurani və bunu Şeyx Mühammad Əmin Şəngəti indi sözünə davam eləyir. Yədullu alə an-nəulə fil müsəlminə və səniyə fil yəhud və səlisə fil nəsara. Sən artıq bilirsən ki, Quranın zahiri ona dəlalət eləyir ki, birinci ayə müsəlmanlar barədədir. İkincisi yəhudlar barədədir. Üçüncüsü isə xristianlar barədədir. Yəni onlar barədə nazil olub. Və əl-ibratu biumumil-alfaz la bikhususil-asbab. Və təhqiqu ahkamil-kull huwa ma ra'it. Vəl-ilm 'inda Allah ta'ala. Fəsura də deyir ki, bu ayələr biz bayaq da dedik ki, biri yəhudilər barədə, biri də xristianlar barədə nazil olub. Çünki Quranın zahirinə baxanda, ayələrin bir-bir ardıcıllığına baxanda görürsən ki, Allah təala yəhudilər barədə danışır və bu ayəni gətirir. Sonra xristianlar barədə danışır, bu ayəni gətirir. Aydındır? Lakin deyir ki, ibrət ləfsin ümummülüyündədir. Yəni ləfs ümumidirsə, hər kəs buna daxil ola bilər. Səbəbin xüsusiliyinə baxılmır. Nazil olma səbəbi xüsusidir, bəli, yahudilər barədədir. Bu ayə yahudilər barədə nazil olub və ya xristianlar barədədir. Lakin bu məna olmur ki, onların əməli kimi əməl edən də bu ayənin hökmünə daxil olmasın. Aydındır? Necə ki bunu İbn Abbas deyir. Yəni müsəlmanı da əgər Allahın hökmü ilə hökm verməzsə, başqa hökmlə verərsə, o da bu ayələrin altına daxil olur. Ya küfr etmiş olur, ya fisk etmiş olur, ya zülm etmiş olur və bunu da yuxarıdakı təfsirdə biz dedik ki, haçan böyük küfr etmiş olur, haçan kiçik küfr etmiş olur. Vallahu əlam. Və bu sözünü Şeyx Məmməd Əmin Şinqiti Ədvahul Bəyan kitabında 2-ci cild 90. دير. وقال الشيخ عبد العزيز بن باز رحمه الله: من حكم بغير ما انزل الله، وهو يعلم انه يجب عليه الحكم بما انزل الله، وانه خالف الشرع، ولكن استباح هذا الامر، وراى انه لا حرج عليه في ذلك، وانه يجوز له ان يحكم بغير شريعه الله، fəo kafir kufran akbara inda jami al-ulama deir ki kim bilerek ki ona vacib olan allahın nazil etdiyi ilə hökm verməyidir yani bunu bilir lakin özünə icazəli görür deir ki icazəlidir heç bir problem yoxdur mən allahın hökmünü qoyub başqa bir hökmlə də hökm verə bilərəm bu nədir bütün alimlərə görə böyük küfr eləmişdi yani insan bilir və bilə-bilə icazəli görür bir problem yoxdur. Başqa hökümləndə hökm verməyə olar. Hansını övdü? Yəni halal görür bunu, icazəli görür. Bu nədir? Böyük küf eləmiş olur. Käl hukm bil qavaninil vaziye ləti vazaha rəcəl minə nəsara awə ləyəhudə awə qeyrəhim mimə zəəmə ənə yəcuzul hukm biha awə zəəmə ənə əfzəlu min hukmilləh awə zəəmə ənə təsəvə hukməlləh və ənə ənsanə məxəyər <laughs> ənə hukmə bil quran və sünnə və inşaa həkəm bil qavanin al-vəziyəti və men i'təqəd hədə kəfrə bi-cəma al-uləməy kəma təqəddəm. Sura deyir ki, məsələn, xristianlardan və ya yəhudilərdən olan bəzi kəslərin qoyduğu, quraşdırdığı qanunlarla hökm vermək. Necə hökm verir? İcazəli etiqad eləyir ki, icazəlidir. Deyir ki, o hökmlərlə də hökm vermək olar. Və ya iddia eləyir ki, onlar Allahın hökmündən daha yaxşıdır. Və ya Allahın hökmünə dəbərdir və ya deyir ki, insan sərbəstdir, seçim edə bilər. Desə Allahın hökmünə, yəni Quran və sünnənin hökmünə hökm verər, istəsə də bu quraşdırılmış qanunlarla hökm verə bilər. Kim bunu etiqad eləyərsə, alimlərin icması ilə nədir? Kafir olar. Yəni küfr etmiş olar. Yenə deyirəm ki, kafir olar, maniələr yoxdursa əgər. Yəni ümumiyyə biz deyirik ki, kafir bu halda insan kafir olur, İslamdan çıxır. Lakin onun İslamdan çıxmasının bir maneə var, yoxsa yoxdur, bu artıq başqa məsələdir. Yəni müəyyəni təkfir eləmək məsələsidir. Biz ümumi hökmdən danışırıq ki, belə eləyən kafir olur. Aydındır? Deməli hansı halda Şeyx İbn Baz əslində bu qısa cümlələrdə Şeyx Muhammed ibn İbrahimin gətirdiyi növləri gətirdi. İcazəli görərsə, başqa hökmü daha yaxşı hesab eləyərsə və ya bərabər hesab eləyərsə və ya

Rəhməhullah sözünə davam edir və deyir ki, lakin o kəs ki, dünyaya görə, hansısa dünya mənfəətinə görə Allahın nazil etdiyindən başqa bir hökmdən hökm verir. Eyni zamanda da bilir ki, o Allah və Rəsuluna asi olmuş olur, günah eləyir. Böyük bir münkər əməl eləyir və vacib olan əslində Allahın şəriəti ilə hökm verməkdir. Bunları bilir. Lakin hansısa bir dünya mənfəətinə görə, keçici dünya ləzzətinə görə bu hökmü verir onda deyir ki fa innahu la yakfuru bi zalika al kufra al akbar lakinahu qad ata munkaran aziman wa ma'siyatan kabiratan wa kufran asghara bu halda o buyuk kufur elamis olmur lakin buyuk bir munkar amel edib buyuk asilik buyuk bir gunah elib ve kufrelib lakin kichik kufur keman qale zalika ibn abbasin ve mujahidun və geyruhum min ehli el-ilm necəki bunu İbn Abbas, Mücahid və el-Məhliyindən olan başqaları deyiblər. Və qadirteka bi zalika kufran dun kufr. Və zulman dun zulm və fisqan dun fisq və leys huwa el-kufr el-akbar. Fə bu əməli ilə o kiçik küfr, kiçik zülm və kiçik fisq etmişdir və bu böyük küfr deyil. Və haza qolu ehli sünnə və el-cemaa qala ta taala və nhkum beinhum bima anzal allah sonda da shex ibn baz deyir ki bu ehlusunne val cemaanın gövlüdür allah təala buyurub ki onların arasında allahın nazil etdiyi ilə hökm ver el meidə surəsi 49-cu aya və burada qısa olaraq bir şeyə toxunmaq lazımdır ki bəlkə qardaşlarda sual əmələ gələr ki Bəzi təkcifrçilər, bəzi insanlar, neynilər, Əhlüsünnədan olan bəzi hörmətli alimlərdən müxtəlif sözlərindən istifadə edirlər. Bəzi nəqlər gətirdilər ki, bax filan şeyx, məsələn, belə deyir. Heç o təfsilat görmür, məsələn. Elə deyir ki, kim Allahın hökmü ilə hüküm verməzsə kafirdir. Aydındır? Belə şeylər gətirə bilərlər. Ona görə də gəlin Şeyx İbn Bəzin, Allah ona rəhmət eləsin, kiçik bir fətvasını oxuyaq. Bu kitabda yoxdur. Demək, Şeyx ibn Bəzə bunu deyirlər ki, Şeyx Məhəmməd ibn İbrahimin bir sözü var ki, o, halal görməyi şərt görmür. Halal görsə də Allahdan başqasının hökmül hökm verməyi, halal görməsə də kafirdir. Yəni belə başa düşülən bir fətvası var Şeyx Məhəmməd ibn İbrahimin, onu Şeyx ibn Bəzə deyirlər. Şeyx ibn Bəz fikr verə nəcav verir. Deyir ki, Məhəmməd ibn İbrahim ليس بمعصوم محمد بن ابراهيم معصوم ديل عالم من العلماء يخطئ ويصيب او عالم لا ذنبر خطأ دي خطا ديل يبلار اصابات ديل يبلار وليس بنبي ولا رسول ن بيغامبرد ندا إلش دي وكذلك شيخ الاسلام بن تيميه كذلك ابن القيم وابن كثير وغيرهم من العلماء ديركي إلى جد شيخ الاسلام بن تيميه Veya ibn Gayyim, veyin kəsir, vey başqa alimlər, vel a'immetul arba'a kulluhum yəxtə və yəṣib. Veya 4 imam hamısı xata da eləyə bilər, doğru da deyə bilər. Ve yu'xədu min qəulihim ma vafəqəl haqqə və ma xaləfəl haqqə yurdə ala qailəhi və ləu annəhu kəbir. Fəsürəd deyir ki, onların sözlərindən haqqə müvafiq olan götürülür haqqa müxalif olanı isə özünə qaytarılır, götürülmür. Hətta böyük olarsa, böyük bir alim olarsa, belə əgər dediyi haqqa müvafiq deyilsə, onda bu ondan qəbul olunmur. Bu fətvanı şeyx mühazirədə deyib və bu mühazirə də Furqan jurnalında çap olunub, 82-ci sayında 1997-ci ilin fevral ayında yəni istəyən qayıda bilər və həmçinin bayaq oxuduğumuz kəlam isə Şeyx ibn Bazın Fətvalar toplusundadır, 5-ci cild, 355-ci səhifə. Və bu günkü dərsimiz uzansa da, yəni əsas odur ki, biz başa düşdük ki, Allah Taala'nın Allahdan qeyrisin hökmünə hökm verənlərin kafir olması barədə buyurduğu ayə əslində müsəlmanlar barədə yox, Bənu İsrail barədə nazil olub. Lakin müsəlmanlardan da kimsə bu əməli edərsə, o da bu ayənin hökmünə daxil olur. Lakin bəzi hallarda bu küfr, böyük küfr olur, bəzi hallarda isə kiçik küfr. Və hansı hallarda böyük küfr olur, təfsilatla biz danışdıq. Yəni bu hallarda insan böyük küfr etmiş olar. Yəni kafir olar. Ümumi hökm odur ki, kafir olar. Lakin kafir olmasına maneə var yoxdur. Bu ikinci mərhələdir artıq. Baxılır. O doğrudan bilə bilə, yəni elmli şəkildə, yəni xata etmədən məcbur edilmədənmi bu əməli eliyib, yoxsa ki, yox. Aydındır? Təkfir, müəyyənin təkfiri ayrı məsələdir. Şeyx Əhsan Temi yə demişkən burada ehtiyatlı olmaq lazımdır. Çox ehtiyatlı olmaq lazımdır və maneələri nəzərə almaq lazımdır şərtləri və maneələri nəzərə almaq lazımdır. Amma ümumi hökm kimi deyirik ki, bu hallarda Allahın hökmünü qoyub başqa hökmünə hökm verən nədir? Kafirdir. Yox, əgər bilirsə, etiqad eləyirsə ki, yox, Allahın hökmüdür ən ən üstünü, ən düzgünü, başqa hökmlərlə hökm vermək olmaz. Lakin rüşvətə görə və s. Allahın hökmünə yox, başqa bir hökmlə hökm verir böyük kafir olmur. Böyük küfr eləmiş olmur. Kiçik küfr eləmiş olur. Yəni böyük günah sahibi olur. Məncə artıq yəni xülasə olaraq bunu demək kifayətdir və əhlüsünnənin də rəyi budur.